Almanya deyir, biz axıra qədər Ukraynanı müdafiə edəcəyik. Böyük Britaniya bunu deyir, İspaniya bunu deyir, Avropa ölkələrinin hamısı bunu deyir, NATO bunu deyir. Amerikada indi hakimiyyət başında olan qüvvələr bunu deyir. Bir dənə o başıboş prezidentiyə namizəd Trump'ı deyirəm bəli. O deyir ki, ben bir günə, iki günə. 48 saat deyir hətta. 48 saat deyir. Mən deyim, o bizdən ağıllı ola bilər. Mən əmanın qətiyyən zənn eləmirəm. Zənn eləmirəm. Çünki o normal təhsil görməyibdir. Normal təhsil görməyibdir. Ev alıb, ev satıb. Ev alıb, ev satıb. O məsələdə beyni iti işləyə bilər. Amma beynəlxalq siyasətdir, cari xarici siyasətdir, Amerikanın siyasəti. Amerika haqqında nə deyir? Qapıları bağlayacağım, bir nəfəri də içəri buraxmayacağım. Bir miqrant içəri buraxmayacağım. Bu, bunun daxili siyasətinin əsas elementi. Sən özün iki əsr bundan əvvəl Almaniyadan dədənlə birlikdə qoltuğunuzda bir çuxa Amerikaya gəlməyibsiniz. Amerikaya gəldiniz, dədən də orada bir dənə ingilis qadını aldı, evləndi. Sonra da o qadını da atdı və sən də belə səfil sərgərdən gəzirdin. Məcbur oldu ev alverçiliyi ilə məşğul olmağa. Yəni sən də miqrantsan, almansan mənşəcə. Bəli, mənşəcə alman, doğru. Anglosaks deyilsən. Və bu anglosakslar bilmirəm hara baxır, o başa düşürlərmi ki, o alman olan şəxs, başqa millətin nümayəndəsi anglosaksın düşündüyü kimi düşünə bilməz. Anglosaksın qarşısına qoyduğu milli hədəflərə doğru milləti istiqamətləndirə bilməz. Və üstəlik də ki, bunun peşəsi nəyə, mən indi bu məsələ haqqında danışmaq istəmirdim. Amma Ukrayna məsələsində, Ukraynanın ərazi bütövlüyü təmin edilməyincə, hə, danışıqlar başlaya bilər, Zeynç xanım, danışıqlar başlaya bilər. Danışıqların başlaması həm də vaxtı yola verməyin bir formasıdır. Dünya praktikasında o dəfələrlə istifadə edilibdir. Biz ermənilər torpağımızı tutmuşduq, biz onlarla 30 il danışıqlar aparmadıq. Axırda da qüvvələrimizi toplayıb, yerlə yeksən elədik və ərazi bütövlüyümüzü təmin etdik. İndi Ukrayna ola bilsin ki, bizim taktikanı götürməyəcək. Amma Ukrayna söz danışıqlarını belə aparır. İkilikdə deyil, Ukraynada sülhün əldə edilməsinə dayayır Avropa və dünya dövlətlərinin təşəbbüsü şəklində.